Bu ölkədə heç nəyə icazə verilmir. Mən kiməm mən? Teröristəyəm mən? Hakimiyyət əleyhinə miting təşkil eləmişəm. Neynəmişəm? Mən öz haqqımı istəyirəm. Ey ki, qardaş, məni işdən çıxartmışsan, birincisi sən qanunsuz çıxartmışsan. İkincisi, mənim axı etirazıma niyə müdaxilələr var? Niyə mən etirazımı kimə deyim? Mən bu ölkənin vətəndaşı deyiləm. Mən konstitusiyon hüququmdur. Mən nə vaxt istifadə edəcəm? Öləndən sonra. Binəqədi rayonunun 9 sayılı şəhər poliklinikasının aptek müdürü olmuş da, sonra işdən uzaqlaşdırılmış Rüfət Rəhimov bu uzaqlaşdırılmanın qanunsuz olduğunu iddia edir. Vətəndaş bununla bağlı daha öncə sözü gedən poliklinikanın həyətində etiraz aksiyası keçirmişdi. Mən 2018-ci ildən bu aptekin aptek müdürü işləyirəm. 2009-cu ildən sonra Layla xanım Hacızadə poliklinikaya baş həkim təyin olunduqdan sonra günümüzü qara eləyibdir. Layla xanım gələn dövrdə dəfələrlə mənə işləmək istəmədiyini və öz ərzimdə işdən çıxmağı təkidlə, israrla tələb eləyibdir. Lakin mən öz işimdə qaldım. Layla xanım Hacızadə qeyri-qanuni olaraq aptekin işinə yersiz müdaxilələr edir, qanunsuz inventarizasiyalar keçirdir və mənim güya öz ərzəmlə işdən çıxmağımla bağlı saxta sənədlər hazırlayır. Sözü gedən aksiyada da polis tərəfindən saxlanılaraq bir neçə saat sonra sərbəst buraxılmışdı. Şikayətlərindən sonra probleminin həll olunmadığını görən vətəndaş ikinci etiraz aksiyasını keçirmək üçün Bakı Şəhər İcra Hakimiyyətinə müraciət ünvanlayıb. Onun sözlərinə görə nəticədə polis bölməsinə dəvət olunub. Təfərrüatlar video reportajda. Mən Rüfət Salmanoğlu Rəhimov. Bundan artıq ikinci dəfədir ki, mediyaya müraciət edirəm. Bunu mənə vadar eləyir 9 aylı parikintan baş həkimi. Əslində, mən məsələlərin bu qədər qabarmağına, bu qədər istimailəşməklə heç vaxt razı olmazdım. Sadəcə olaraq məsələ burasındadır ki, bu adam, bu insan məni işdən azad eləyib və qərarla ki, güya mən işdə nöqsanlar buraxmışam, o nöqsanlara görə mənə işdən azad eləyib. Və mənim əmək kitabçamda qeyd olunubdur ki, mən işdə deməli, törətdiyim xətalara görə işdən azad olmuşam. Mən bundan sonra müraciət elədiyim iş yerlərdə, əmək kitabçasında dərc olunan yazılara görə, yəni məni işdən götürmək, işə götürməkdən imtina eləyirlər. Mənim müraciətim birbaşa ölkə başçısınadır. Ona görə ki, deməli ki, bu ölkədə yalnız və yalnız ölkə başçısı işləyir, başqa heç bir adam işləmir və yaxud da onun nəzarətinə götürmədiyi heç bir məsələ həllini tapmır. Mən birbaşa müraciət edirəm ölkə başçısı İlham Əliyevə. Xahiş eləyirəm ondan və tələb eləyirəm. Mən seçiciyəm. Prezident seçkilərində, parlament seçkilərində, bələdiyyə seçkilərində, ölkədə keçirilən bütün seçkilərdə iştirak eləyən vətəndaşam. Bugün polis idarəsini ona görə çağırmışam ki, mən sabah etiraz nümayişi planlaşdırmışdım və bununla bağlı Bakı Şəhər İcra Hakimiyyətinə müraciət olunub. Bu ikinci müraciətdir ki, birinciyə deməli rədd cavabı verilibdir, ikinciyə isə ümumiyyətlə cavab verilmir. Yəni bu necə başa düşək? Biz fikrimizi, etirazımızı necə bildirək? Hamı getməlidir prezident aparatının qabağına və yaxud da mən növbəti deməli etirazı Səhiyyə Nazirinin qabağına planlaşdırdım. Amma istəyirəm icazəli olsun. Bu ölkədə heç nəyə icazə verilmir. Mən kiməm mən? Teröristəyəm mən? Hakimiyyət əleyhinə miting təşkil eləmişəm. Neynəmişəm? Mən öz haqqımı istəyirəm. Ey ki, qardaş, məni işdən çıxartmışsan, birincisi sən qanunsuz çıxartmışsan. İkincisi, mənim axı etirazıma niyə müdaxilələr var? Niyə mən etirazımı kimə deyim? Mən bu ölkənin vətəndaşı deyiləm. Mən konstitusiyon hüququmdur. Mən nə vaxt istifadə edəcəm? Öləndən sonra. Ona görə də mən birbaşa müraciət eləyirəm ölkə başçısına.
Çünkü bu ölkədə ölkə başçısından başqa heç kim işi nəzarətə götürüb heç kim heç bir problemi həll eləmir. Yalnız onun nəzarətə götürdüyü məsələlər həllini tapır. Bir-bir, hər bir vətəndaş prezidentə çıxmalıdır ki, bizim bir dərdimiz var, problemimiz var. Qardaş, həll eləyin də bu problemləri də. Nə vaxt həll olunacaqdır? Nə vaxt bizim bir dərdimizi, fikrimizi kimə deyək? Və mən Səhiyyə Nazirliyinə bildirirəm, reaksiya yoxdur. O biri, bu biri qurumlara bildirirəm, əmək müfəttişliyinin Bakı Şəhər İdarəsində olmuşam. Bildirmişəm fikrimi, heç bir reaksiya yoxdur. Kimə gedək deyək? Bəlkə gedək Kənd Təsərrüfatı Nazirliyinə deyək. Bəlkə nə bilim, kimə deyək? Reaksiya versinlər də məsələlərdə də. Və vətəndaş sonra gəlib prezident aparatının qabağında dayananda, onunla da bərabər bir 20 nəfər, 50 nəfər gələndə deyirlər ki, siz niyə belə edirsiniz? Bu narazılıqları özləriniz yaradırsınız da. Bəs dedin də yığışdırın da bunu da. Mən bu qədər deyəcək. Mən indi polis bölməsinə çağırılmışam. Heç bir mənə də məktub gəlməyib, heç nə deyilməyib, zəng olunub ki, gələrsəm polis bölməsinə. Bu da yəqin biz sabah etiraz aksiyası fikirləşirdik. Onunla bağlıdır. İndi mən yaxınlaşacağım polis bölməsinə.